Salamlar. Xoş gəltdi. Sağ olun. Siriusvay. Nə Sağol. var, nə yox? Allah şükür. Eee, bu gün sizin iş yerinizə gəldim. Eee, dəyərlisoy da şarımız. Bu gün 2022-ci 2022 ilin 6 oktyabrında Bakının Binəqədi bölgəsində bu gün yaradıcılıq və rəssamlar evinə gəldim. Xüsusilə Azərbaycanın sevimlisi, Azərbaycanın xalq rəssamı professor Sayin Sirus Yadolloglu. Hoş gördük sizi. Bugün biz haray he geldi sizin iş yerinize gelmişiz. Buyurun, buyurun. Hoş geldiniz. Birazdan sonra sizinle güzel bir verilişimiz, seçilişimiz olacak. Eee özellikle çok güzel bir çizimleriniz, resimleriniz, çizicileriniz, özüne göre bir yönünüz ve yönteminiz vardır. Ancak Bunlar biz birazdan sonra görüntüləyəcəyik və özəlliklə sizin anlatacaqlarınız var. Bunları biz bizə bir, bir açıqlamə verdil. Nə var, nə yox. Vallah. Mənim çəkdiyim rəsmlərdir. Doğru. E, demək olar ki, tarix boyu elə mənim tarixim boyu elə çəkdiyim rəsmlər olubdur. Bunlar indi burada təzə çərçivələyiblər. Görürsüz. İşlərinin kağızda açılmıbdı. Qoymuşam. Bu e, qadın gözəlliyi nə həsr olunmuş tablolardır. Və burada da asılan deyib, bunlardır. Hamısı mənim e, çəkdikim tabloların 1.80 faizi qadın gözəlliyinə həsr olunubdur. Çün mənə elə gəlir ki, qadından yer üzündə gözəl bir şey yoxdur. Yəni deyə bilərlər ki, gözəllik simgesi, güzellik göstergesi, ...gözellik rəmzi, Remzi, kadın Remzi, kadındır, güzellik göstergesi, kadındır. Buna göre ki, biz bunu unutmayacağız ki bizi doğam dünyaya getiren kadınlardı. Ona göre ki o kadın e, belki yaratılışın, o e, e, yani bu dünyanın yaratılışında önemli bir, yani anasıdır, yani kadın Həlbə, olmasa, yani bizim Soyumuz ə soyumuz kəsilər, sopumuz kəsilər. Buna görə ki, siz çoxlu gözəl, yəni bəlkə də 1-2 deyil işiniz. Həlbət bəlkə mi? minlərcə işiniz mən vardır. Mənkidir. Ə Sirius bujunə qədər sizin nə qədər bu üzərək qadının gözəlliyi üçün nə qədər sizin əsərləriniz, yapıtlarınız vardır. Bir azdan sonra doğrudur, siz onları açıqlayacaqsınız. Vallah <laughs> bəlkə minlərcə 1000 də olmasa 1800-900 olar. Doğrudur. Doğru. Və özəlliklə də ki, buraya gəldiyimizdə yenə də burada başqa tülləriniz də vardır, yöntemləriniz də. Ə, bu nəyi anlatır? Bu əsər bir az tarixi əsərdir. Doğrudur. Doğru. Bu, Amma bunu da anlatmaqda bir yarar vardır. Ha, bu bunu da bu məmununluq qazanmaq demək olar ki, ə, Gəncə xanlığının ə, qalasının müdafiəsinə durmuş gənclərin e, simasında görürsüz də bu Gəncə qalasıdır və onu müdafiə edirlər. Doğrudur. Burada da bir qadın, yəni bir qanadlı bir mələk vardır. Mələ o da qadın. Mələkədir. Aha. Yeri enib. Doğru. Və qadınlarla görüşür. Doğrudur. Burada doğru. bir Burada da bir Sima tablonuz ya. vardı. Bunu da bir görüntüləmək istərisiz. Bu Buna, nə deməkdir? Bu Qobustan. Qobustandır. Qobustandır. Qobustandakı dediyimizdə bizim o əski yerimizdir. Əski yerimizdir. Azərbaycanın, yəni o daş çizimlər vardı keçənlərdə də bir Bunlar daş üzərində olan tablolardı. Doğrudur. Hı. Burada da bir rəsm vardı, bunu da görüntüləmək istəyir. Bu nə demək? Bu da eyvanda bir qadının istirahətidir. Yaşı? Pişiklə qadına baxır. Burda da bir qadın vardır. Yəni birisi sağa baxır, birisi sola baxır. İki Bu... görüntü var. O görüntü nəyi anlatır? Burda mən özümü e, vəsf etmişəm qadınla. Qadın ya, elə bil məndən küsüb üzünü döndəri boyana. Christmasın <laughs> <laughs> kadınlar ona görə olur. Əgər həqiqətən siz çox o qədər sevimli, o qədər sayğılı bir insansanız ki, yana yəni içinizdə olan da izin versəniz bunu buraya da görüntüləmək istərir. Eee burası da, nədir? O, yay fəslində qadın uzanıb səmaya baxıb ulduzları sayır özü üçün istirahət eləyir. Doğru, doğru. Bu giriş qapısında da burada da. Tamam bir ha. o görüntü vardır. Bu, Bunu bu, da bu da qadındır. Görürsən, ikisi də yarpaqlar arasındadırlar. Bu artıq bir payıza yaxınlaşır. Aha. Bu qadın nə isə öz aləminə qərq olmuş bir gözəl simadır. Göyllərə baxır. Doğrudur. Burada bir qadının əlində bir quş vardır. Hə, bu şana bir şana pipək quşudur. Aha. Yəni telbasan, telbasan bpp ha, ha odur. Yəni çox çəkiidli adlar vardır. Rəvayətə görə Şanəbük vaxtilə qadın olubdur. Doğru. Hə. Doğrudur. Yəni bunu mən Şan, uşaq olanda da mən eşitmişdim. Ha, türkçəsində bpp də deyirlər bir yerdə ona e... Azərbaycan dilində Şanəpipi deyirlər. Aha. Farslar deyir Şanəbesər. Doğrudur. Doğru. Aha. Bu rəvayətə görə qadın olub, təzə ailə qurubdur. Bir gün səhər başındarıyarkən qayınatəsi evə girəndə, doğru da. bunu görüb bu qız deyib mən bu kişinin üzünə bir də baxa bilmərəm. Allah məni bir quş elə idi, uçub gedəydim. Elə darağı başında, hə, bu Allah bunu bu şeylə doğru da. Ona görə bu e, təmizlik simvoludur. Doğrudur. Bu quş. Burada da yəni qadın, bu da qadın simasıdır. Bir və özəlliklə bunu da görüntüləmək istərik. Bu da bir qadın günlər içində doğrudur. Burada da indi bir azdan sonra yenə də oturacağıq. Burada da bir gözəl bir əsəriniz, yapdığınız vardı. Bu yeşilliyin yaşıl bu təyində bir qadındır. O da bir xayala dalıb nə isə gözləyir. insanın bir ümitleri hiç vakit olmur. Doğru da. o da ümitlerinin yerine yetmesini gözlüyor. Stolun üstünde büyük bir gül çelen e, masanın arkasında goramalardan bizim nenelerimizin tokuduğu tiktiği goramalardan bir parçadır. Doğru Masanın stolun üstünde. Saygıdeğer Dəyərli soydaşlarımız, dəyərli izləyicilərimiz. Bu gün 2022-ci il 6 oktyabr 4-cü gün Bakı Binəqədi bölgesi Yaradıcılıq Rəssamlar evi-nə gəldi. Dəyərli bir soydaşımızla, dəyərli bir dildaşımız, dəyərli bir yurddaşımızla birazdan sonra anlatacağlarımız vardı. Gerçəkten olağanüstü olağanüstü yaradıcılığı, çizimləri, çizgiləri və rəsləri var. Gözəl çizimləri, çizgiləri, incə işləri və taslaqları və rəsləri olan özəl bir biçimi, yönü, üsmetmə türü və çeşidi və üslubu olan xalq rəssamı professor Sayın Sirius Yadulluoğlu Mirzazadə. Cənub Azərbaycanın Ən Zəngan şəhərində doğulmuş və günəy kökənlidir. Sirus 2 yaşında olduğunda atası Azərbaycanın 1945 Respublikəti Pişevərinin qurduğu respublikanın devrimcilərindən idi, orada döyüşçülərindən idi və özəlliklə 1 il Təbrizdə Azərbaycan Respublikəsi yığılandan sonra Fas şovinizmə öz respublikası yığıldan sonra atası Butayə Qozey Azərbaycanə gəlmiş, lakin Sirus bəy o dövrdə 2 yaşında idi tam olaraq. Atası otaya gəlir, ancaq Sirus anası ilə 14 il Zəngəndə o tayda yaşayır və sonra dolaylı yolları ilə Afğanistandan yenə o dövrdə Sovet Dövlətlər Birliyi n aracılığıyla Azərbaycana gəlir. Azərbaycana gəldiyində tam olaraq 14 yaşındadır. Sirius Moskvaya gedir, Azərbaycana gedir a, və Azərbaycanda yaşamaqdadır və özəlliklə a, rəssamlıq üzərində oxuyur. Bu gün bir professor. Bu gün bir Azərbaycanın sevimli xalq bir rəssamıdır. Hoş gördü e, Sirus bey. Bugün çox sağ olun, var olun. Bizi qıymadınız, qapınızı bizim e, özümüzə açdınız və özərliklə biz bu gün sizin çalışma yerinizdəyik. Eee biz bu gün hardayız və özərliklə e, Sirus Yadullah oğlu kimdir? Mən biraz anlattım. Ancaq sizin öz dilinizdən də eşitmək istərəm. Birsiz mənim qonağımsuz, mənim emalat xanamdasınız. Mənim yaratdığım tabloların e, dövrəsində, hadəsindəsiz. Oxu gəldi mənim e, həyatıma, tariximə. O bir çox uzun uzadıcı bir e, tarixdir. Mən 44-cü ildə, 1944-cü ildə Zəngəcan şəhərində dünyaya göz açmışam. 2 yaşımda olanda atam inqilabçı olduğuna görə İranı tərk edib Azərbaycan səvet Azərbaycanla məhacirət etmişdi. Mən anamla Səncandan Təbrizə gedib 1-2 il Təbrizdə yaşayıb, sonradan Tehran'a gəldik. 14 yaşınə qədər Tehran'da yaşayırdıq və 14 yaşında Biz anamla Əfqanistana gəlib və Əfqanistandan Sovet İttifaqına miqrasiya etdik. O vaxtdan mən Sovetlər dağılana kimi Azərbaycan da siyasi miqrasiya etdim. Və mən e, gələndən sonra e, 1958-ci ildəki biz Bakıya gəldik. Mən orta məktəbə gedib 3 il orta məktəbdə oxudum. Ondan sonra Əzimzadə adına rəssamlıq ən məşhur əsərlərin əzim, Əzimzadə. Əcəb əzim, geri gəlmiş Əzim Əzimzadədə bu günü Azərbaycan izləyicilərimiz var da, onlar da yəni biraz bilgi alsınlar diye hər kəs məsəl burada olan rəssamların çoxu Əzim Əzimzadənin də o məktəbində, onun okulunda eğitim almışlar. Onu da bir az da olsa ona da bir deyinsəniz. Əzim Əzimzadə Azərbaycanın ən gözəl rəssamlarından olub. Demək olar ki, Azərbaycan ə, rəssamlıq məktəbinin yaradıcılarından, Sovet vaxtı biri olubdur. Və ilk Əzimzadə məktəbinin də müdürü olub direktoru olubdu. Yəni özü qurub, özü yönətip, sonra da bu qədər insanları, e, yəni öz başına toplayıb bir məktəb qurmuşdur. Bir məktəb qurmuşdur və bu məktəbin ilk müdürü də o olmuşdur. Sonradan bir neçə il bundan qabaq da oranın müdürü mən idim. Mən də 2 il Əzimzadə adına məktəbin müdürü olmuşam və biraz e, işləməyə məna olduğuna görə mən çıxdım oradan. Ha və mən 61-ci ildə, 1961-ci ildə Əzimzadə adına o, o vaxt SSR-in ən məşhur məktəblərindən biri idi, ora daxil oldum. 5 il orada oxuyandan sonra Moskvaya rəssamlıq institutuna daxil oldum. Stroqonov adına Ali rəssamlıq məktəbinə daxil oldum. Orda mən monumental sənət sahəsində təhsil aldım. Oranı bitirəndən sonra Bakıya qətim və Bakıda çox mozaikalar, divar rəsmləri, vitrajlarla məşğul oldum. Sovet İttifaqı dağılandan sonra rəngkarlığı ilə məşğulam və təbllolarımı yazıram və qrafikalar eləyirəm. Ondan da başqa mən, eee, vaxtı ilə Əzəmzadə məktəbində 7-8 il müəllim işləmişəm, dərs vermişəm. Ondan sonra İncəsənət Universitetinin müəllimi olmuşam. Sonradan Heydər özəlliklə də ki, bu gündə universitetdə hey, Heydər olsun, bəli, bəli Heydər Əliyevin arzusu ilə bizim rəssamlıq akademiyası onun arzusu ilə, onun istəyi ilə rəssamlıq akademiyası açıldı. Ona buna görə ona da böyük minnətdar oq ki, Azərbaycanda rəssamlıq akademiyasını Heydər Əliyev açmışdır. Nə oldu? Ee, sayın Sirius Bey ben... Bakın bunu da sormak Oraya geleceğim tamam ben bu, baştan bu sorunu Verme isterim 14 yaşında e, Sirius Azerbaycan'a gelende 14 yıldan sonra bir Sürgün yaşam yaşıyor Yani o dönemde Siz buraya geldiğinizde 14 ildən sonra atanızı görürsünüz. O dövrdə onlar nə türlü bir duyğuydu? Yəni bir ə, başqa bir dünya görürsünüz, baxını görürsünüz. Onları bir anlatar mısınız? Sonra da bizim sizin yaradıcılıq işlənizdən soracağam. Mən yoxu kimin yadımdadır. Biz tayarlandıq düşəndə o vaxt ki hava limanında qabaq cemaəti buraxırdılar. Hava limanını içəriyə tayərədən bir 50 metr aralıdı yanırdı insanlar. Gördüyük o qədər adam dayanıb. Heç olmasa bir 50-60 nəfər bir qrupu adam dayanıbdı. Di. Mən anamədim görəsən bunlar kimi qarşılayırdı. Nə bilərəm görəsən kimisə qarşılayırlardı. Demək bizi qarşılayırdılar. Biz düşəndən sonra Yəni atan dostları idi, döyüş arkadaşları idi. Kimlər idi onlar yəni? Mənim, mənim e, atam idi. Sonra mənim E, bu tarix belə gətirir ki, mənim deməli atam, eee, atamın atam, eee, atam, Azərbaycan da vaxtilə 36-cı ilə ki, 36 burda yaşayıb. Doğru. 36-cı ildə onları sürgün ediliblər vətənə, İran'a. 36-cı ildə ki, burda Azərbaycanda başlandı o repressiyalar. Bular sürgün edildilər çünki bular da İran vətəndaşı idilər. Mənim deməli ana babam. Nədən yana o o dövrdə atanız Azərbaycanə gəlmiş, o dövrdə Sovet Dövlət Birliyi nəyə onu ə, o da peşəvərin ordusundadır. Yox, Niyə sürür? Peşəvəri yoxu da axı. Bildim, peşəvəri 6-cı ildə. Aha ə SSRdə repressiya gətirdi. O tuta tutlar gətirdi. Doğrudur. Yəni pişəvərədən qabaq idi 1936. Yəni 1936, 1945-dən öncə sizin atanız Azərbaycanda idi. Doğrudurmu? Hə, burada yaşayıblar. Doğru. Burada yaşamışlar. 36-da atam gedib kiçik əmim qalib burada, o Azərbaycan vətəndaşı olmuşdur. Doğru. Atam gedib, babam da e, İrandan gəlib burada işləyirdi. Burda evlenmişdi, Bakılı qız almışdı. Babamın da ki pasportu İran pasportu. Onları da buradan e, sürgün elədilər. O da Demək sizin anazı anaz. Ana sizin Zəngəcanlı deyil də demə. Bakılı idi, doğru. Arvad uşağını götürdü, getdi. Mənim böyük dayım da yaşı böyük olduğuna görə pasport almışdı. Sovet vətəndaşı idi, o qaldı. Deməli bizi qar qarşılayanlar mənim əmim, dayım və onların uşaqları, ailələri belə yığılıb gəlmişdirlər bir dəstə. Bizi qarşıladılar. Mən heç birini tanımıram. Hətta mə də belə də şəkillərdən tanıyırdım. Geldik, öpsülər, qucaqladılar, yaladılar və hə, düşdük çox belə indi yadıma düşür yuxu kimi çox qəribə bir E, hissiyatadı. Atamla görüşdük. E, gecə yatanda atam məni elə qucaqlamışdı ki, e, sonra o əmim aralamışdı ki, uşağı boğarsan. İstədiyindən sevgisindən bağrına basmışdı da. indi deyir uşağı boğarsan deyir, qoy yatıbdı. Biz də o vaqtdan uca e, çox illər keçibdi. Doğrudur. Ondan sonra doğrudur bir nisgilli bir acı bir yaşamınız var ancaq bir duyğusal mən onu da ə, e, sizə sordum ki siz onu dilə gətirəsiniz buna görə ki hər bir rəssamın içində bir aşırı bir duyğular vardır o aşırı bir ehsaslar duyğular olmasaydı buna görə ki siz yaradıcı ola bilməzdiniz bu o işdə də bir yarar vardır Ə, yəni bunu da dəyərlə izləyicilərimiz bilsin ki, nə qədər çətinliklərdən keçmisin. Nə zamandan bäri kafanıza qoydunuz ki, siz rəssam olacaqsınız. Bu yüzləra sizin ananızın nə qədər tətkisi oldu, atanızın nə qədər tətkisi oldu. Biraz bundan öncə də çəkiliş olduğunda, yəni o rəsmləri dediniz ki, ə mən dedim bu qoramalar nədir dedin ki onlar anamın diktikləri qoramalardı onlar o tikişlərdi onları sonra da mən rəssamlığa gətirmişəm yəni belə bir at yapı vardı bu nə deməkdir Mən məktəbdə oxuyarkən bizim bir rəsm müəllimimiz vardı o böyük rəssam idi rəsm sənətini sevdiyinə görə bizlərə də aşıırdı öz sənədini. O vaxslardan mən o sənətə gəlmişəm və e, o vaqlar pianerlər evi olurdu. Orda e, rəsm qrupları var idi. Mən o rəsm qruplarında gedib iştirak eləmişəm və rəssamlığın ilk e, ilkin nələr eləmək lazımdır ki, rəssam ol olasan mənzərələr çəkmişəm, e, naturadan, e, natürmortlar çəkmişəm. yavaş-yavaş, yavaş-yavaş. ananız yavaş, sizə ağrı çox dərdi ki, gedib rəssam olacaqsan ya anas. yo, heç birini deməmişdi. heç birsə. heç birini deməmişdi. nə hardan etkiləndin, nə idi oisən? mən südəyəm. yəni bir olardı. yəni 14 yaşında buraya gəlməsinin, yəni çıxırsız, ben... dolaşırsız, gəzirsiz, rəsmlər görürsüz, görüntülər görürsünüz. Hardan etkiləndiniz? Bu insanın ola bilsin qanında canındadı. O sonradan yaranır. Hansı yaşda başladınız ki, e, dediniz ha, ki, mən bir e, rəsm çizəcəyəm. Birinci 16. əsəriniz, birinci yapıtınız nə oldu? Nə ilə çəkdirsən? Ağ qara çəkdinizmi? Yəni Biraz bundan öncə də o çay masasında anlatırdınız. Deyirdi ki, benim ağqara yuxularım var idi. Ağqara yuxularım var idi. Amma ağqara yuxularınız öncə çizimlərinizdən, ə, o çizgicilərinizdən, rəsmlərinizdən öncə idi. O ağqara yuxuları bir yerə toplayıb sonra rəsmlər çizirsiniz. Bilirsiniz, ola bilsin ki bu ağqara yuxular dünən ə dünyaya gəlib. Amma onlar bir 40-50 il bundan qabaqdan bir hüceyrə kimi insanın beyininə hopur və yavaş-yavaş özünə Də yer edir. Yavaş-yavaş özünə yer edir, vaxtı gələndə gəlir çıxır meydana. Bu ağara yoxullar məndə təxminən bir 13, 14, 15 il bundan qabaq meydana gəlibdi. Mən onları yuxuda görməmişəm. Amma ki Mən elə gəlirdi ki, mən gözlərimi yumanda, nə isə mənim gözümün qabağından ağ-qara nəsə keçir. Və onları mən Yəni çizdiyiniz o rəsimlər çox hə. vardı. O ağ-qanalar gəlib belə görüntü yurdu. Sə e, sabahda, səhərdə gəlirdiniz, o tablonun üzərində çizirdiniz, onlar çıxırdı ortaya, doğrumu? Elə-elə. Mən bilirsiniz, e, gecə yatanda da yatmamışdan qabaq insan əlbəttə bir fikrə gəlir ki, nə edəcəyəm, nə olacaq. Mən yatanda həmişə yerimdə uzanandan sonra öz tablolarımı yazıram. Yatanda kimin ki, görüm yarımçıq tablolarım varsa, mən fikirləşəm, bu qırmızını yeyib belə elədim, bu qaranlı belə qoyadım, ağı belə yazıdım, belə, belə, belə. İndi yuxuya gedirəm. Səhər oyanıb Əmalatxanaya e, gələndən sonra baxıram, görürəm ki, hə, mənim keçə o hissələ dilərimi indi yerinə yetirməliyəm. Və mən onları yerinə yetirirəm. O ağ qara yuxular məndə indiyə kimin gedirlər? Ola bilsin ki, ömrümün e, axırına kimin gedəcək? Ağ qara yazmaq rəngli boyalardan çox çətindir. Çox çətindir, doğrudur. İki rənglə Bütün aləmi, dünyanı hissələmək qırmızı, sarı, yaşıl tablolarda olduğu kimi, ağ-qaranın da elə bir e, qüvvəsi varsa, o böyük bir şeydir. Eee, Səin e, Siriusbey, sim e, baxdığımda e, bu boyalı, boyalı e, ə, əsərlərinizdə, yapıtlarınızda çox qırmızı və yaşıl görə bilərəm. Bu qırmızı, yaşıl bu boya Nə qədər sizə yaxındır, nə qədər sizə bir doğmalığı vardı. Bunu çox görə bildim. Yəni mən belə bir e, bir göz dolaşdırdım. Gördüm ki, bu yaşıl sizin üçün çox-çox qırmızı, yəni o çöhrayı qırmızı, o tüt qırmızı nə qədər bunlar sizə bu boyalar doğmadır. Hangi boya sizə doğmadır? Mənə bütün boyalar doğmadır. Məndə məsəl soruşurlar, ən gözəl boya hansı deyərəm qara. Çünki qaradan nədirsən çıxır. O qaranın içindən qırmızı da çıxır, yaşıl da çıxır, çəhrayı da çıxır. Amma mən belə xoşlayıram belə yumuşaq rəngləri. Çəhrayı, bənövşəyi, yaşıl. Yana bax bu o arxamızda şey... olan bir açıq yaş ə, yaşıl var da, o yaşıl elə, bir, elə o, o çox belə çox gözəl bir haldır. Belə görürsüz ki, belə solğun yaşıldı, belə O quşquran yaşıldan deyir. O bahar yaşılıdır. O durmuş bir yaşıldı. Amma açıcı biri yaşıl. Açıcı bir yaşıldı, bəli. O yaşıl mənim yaşılımdır. O ağacların yaşılı, o təbiətin yaşılıdır. Amma tabloun üstündəki rənglər mənim rənglərimdir. Yəni deyə bilərəm ki, bir təbiyətdə bir doğallıq bir yaşıllıq vardır. Bu da Sirüs beyin yaradıcılıq, yaradıcılıq yaşılıdır. yaşılıdır. Yəni bu sizin yaşılığınızdır. Bu sarıdır, yaşılıdır, göyüdür, oh. çəhrayıdır. Bunlar mənim rənglərimdir. Onları mən tabloun üstünə gətirəm. Hətta ağla qara. O ağla qara da mənimdir. O tək orda ağ qara deyil. O ağ qaranın içində oqkada nüanslar var ki, o ağ qaranı təlatümə gətirir. Görürəm orda çox ə o qara o ağ-qara qaralardan içərisində belə dalğalar var da. Dalğalanır o ağ-qaranın belə o qarışımından çox gözəl şeylər ortaya çıxır. Ancaq bu sorunda vermək istərəm ə özəl bir biçiminiz, yönünüz, üsmetiniz, bir türünüz, bir çeşidiniz və bir stilunuz vardır. Yəni bu hər kəsə də aid deyil, hər kəsə də özgü deyil. Bu Sirius bəyə. Yəni Bu türünüzün, bu biçiminizin, bu yönteminizin üzerinde biraz açıqlama verər misiniz? Bilirsiniz, rəssam e, təbllolarına kimsə baxarkən onun altından adını oxumamalıdır. O işin üzərində adı yazılıb. Adı onun üslubudur, göntəmidir, onun yaratdığıdır. Mən məsəl tablolarımı sərgiyə qoyanda Çox mənim adıma oxumurlar ki, elə görən kimi deyə bu Sirozun işidir. O üslubdur. Hər bir rəssamın öz dəsti xətti olmalıdır. Doğrudur. Necə ki o dahi lər Picasso, Modelyan, Van Gogh, Kagen onlara baxanda soruşmurlar bu kimin işidir. Osa görən kimi deyir o Picassodur, bu Modelyandır. Bir-birinə bir də sərf salmırlar. Bizdə də Azərbaycan da mənim işimi görəndə deyirlər bu sirrozun işidir. Məni sərf salmırlar başqası ilə. O da o, o mənim sənətə olan böyük səmimiyyətimdir. Sənətimə olan böyük istəyimdir ki o üslub məndə yaranıb ki, mənim öz dəsti xəttim var. Mənim yazdığım heç bir e, rəssamın tablosuna oxşamaz. Doğru təpmənə vəydi. Sansirospay, sizin ə e, resimlərinizdə özəlliklə qadın göstəriyəsi dışa vurur. Yəni bağırır, çığırır. Yəni nəyə nədən belə o qadın gözəlliyini nə zamandan bəri belə buna bir vurgun oldunuz. Bunu bir e, görüntüladınız, bunu bir gündəmə gətirdiniz. Bunu bir məktəbə dönüştürdünüz. Yəni məncə mən çoxlu rəsmləri tanıyıram, amma bu qədər rəsim qadın rəsmini çizmişlər. Amma sizcə minlərlə çizən yoxdur, amma onları çeşidli boyutlarda. Bu nə deməkdir? Birinci qadın anadır. Bir də yaradılış. Bizi dünyaya gətirib, bir də yaradılışdır. Sonra qadının əlindən çörək yiyib boy buxuna çatırsan və soradan da ki insan yaşlandıqca qadına olan hörməti, qadına olan məhəbbəti bir də ki qadından gözəl bir şey yoxdur bu dünyada. Allahın yaratdığı ən gözəl yer üzündə nə varsa o da qadındır. Mən də o qadınlara səcdə edib çalışıram ki onları öz təblovumda yaradım. Yəni də bu sorunu versəm, sizin üçün gözəllik nədir? Mənim üçün gözəllik hər bir şey gözəldir. Ağac da gözəldir. O yarpaqlar küləkdə e, pıçılaşırlar. O da sevimli gözəldir. gözəllik nədir? Sevimli gözəllik qadın. Ən gözəl şey qadındır. Qadın mənim həyat yoldaşımdır, qadın mənim qızımdır, qadın mənim anamdır, bacımdır və bütün qadınlar. Mən bunu e, gözəl bir mənada ramzi mənə də deyirəm ki qadın ayəm tabloda mən çılpaq qadın yazıramsa o çılpaq görünmür orada onun bir bilğəsi vardı onun bir fəlsəfəsi var biraz bundan anız zətfir yorumu vardır doğrudur onun doğrudur yalnız gözəlliyi görünür doğrudur çünki bu fotografdır bu rəsmdir buna görə mənim alaməmdə ən gözəl qadındır Bu yaxında bir neçə ay bundan qabaq mart ayında mənim e, fərdi sərgi açılmışdı. Adı da qadın ətri idi sərginin. Yəni qadının ən iyisi qoxusu. Qadın o, qoxusu, hə. Yə. Və e, mənə deyirlər ki, o adı qoymağında düz başa düşməzlərdi ki, necə başa düşür öz problemidir. Mən belə başa düşürəm, belə də adı qoyuram. İ e, tamaşaçıların da hamının xoşuna gəldi bir e, 150-yə qədər qrafik əsərləridir. Onların yarısı e, qadınlarıdır. Hə, hamısı qadınlarıdır. Yarısında qadınlarla kişi də var idi kompozisiyada. Qalanları da bir çırpaq qadınlar da var idi orada. Bir 40-50-yə kimi də böyük tablolarıdı yaratdıqlarımdan. Sərgi böyük müvəffəqiyyətlə getdi dediklərini tamaşaçıların dediyinə görə axır 5-10 ildə belə bir sərgi olmamışdı. Bundan sonra olacaq, olmayacaq bilmirəm. Amma ki böyük müvəffəqiyyətlə bu sərgi keçdi. Əslində 4 Bakıda sərgi olanda 1 həftə, 15 gün ondan artıq olmaz. Mənim sərğim düz 4 ay getdi. İ tamaşaçılardır. Yəni 4 ay sizin sərginiz. Yəni hə. o qədər, yəni əsərləriniz, yapıtlarınız vardır ki, o 4 sərgə sürətlə o gecə gündüz oraya gələnlər oldu, alanlar oldu, onu sevənlər oldu, soranlar oldu, e, yorumluyanlar oldu, hə. baxanlar oldu. Yəni mən bunu da sormaq istərim. Baxın, mən ə nə qədər də çalışsam Sirius bəyi tanıyam, Sirius bəyi oxuyum, araşdırım, ə, sorduğum sualların yenə də altında qalacağam. Buna görə ki, sizin bilinməyən yönləriniz vardı. Onları siz bilirsiniz. Nə qədər desəm ki, mən Sirius bəyi o qədər tanıyacağam, tanıya bilməyəcəyəm. Çünki gələ Sirius bəyi oturam 50 il oxuyum. Siz Sirius bəyi o bilinməyən yönlərini özüs özüsün. O bilinməyən yönləri, o yaradıcılıqlarından biraz da ki biz onlarla tanış dəyili. Onlarla da bir tanışlıq edərmisiniz? Çox böy məmniyyətlə tanışlıq edərdim amma ki onları heç özüm də bilmirəm. <laughs> Ancaq minlərcə əsər vardı. Bir azını açıqlayırsınız bunları. Orda mən nə qədər də desəm ki, mənim mənim o qədər də deyə bilərəm. Dedim, bəlkə 50 il sizi araşdırsaydım, onda danışa bilərdim, deyərdim ha. Hə, mən sirrusu özündən yaxşı tanıyıram. Mən sizə deyim ki, mənim əsərlərim dünyanın bir çox ölkələrində, Amerikadan tutmuş, Yaponiyə kimi, Meksikadan tutmuş Ta, nə bilim. Kuvvet Ekimin. Dünyanın dörd biri bucağı. Dörd dörd bucağında İngiltərədə, Fransada, Almaniyada Türkiyədə bir 400-500 əsərim var. Fransada, İspaniyada galereyalarda işlərim var. Mənim işlərim e, muzeylərdə, e, sərgi salonlarında, fərdi evlərdə asılıb ve onlar e, seyredilirler. seyr edilirlər bugüne kimin. İndi Allah ne ömür veripse ondan kalan da ben çalışacağım, yaradacağım. Ben yaradıcılığımla her gün e, özümü sevindirirəm. Herden bir tablo yazıram. Elə bir ki, mənə bir milyon pul veriblər. Sevinirim belə. şad olurum ki bunu mən yaratdım. Hərdən görürsən alınmır, onda çox belə qəmgin olurum. Amma çox vaqtlər alınır. Hətta bir gün alınmırsa, sabahına alınır. Ona görə rəssamın sevgisi, rəssamın var dövləti onun tablovalarıdır. Doğrudur. Sən Sirius bey baxın bu qədər əsəri oturub, yəni insan mənim önümə bir dənə tablo qoysalar ya birisinə düşünəcəyəm, taşınacağım, mən nəyə çəkim, ya da bir şeyə baxacağıq. Am bu qədər siz bunun üzərində nə qədər oxuyursunuz, nə qədər araşdırırsınız, nə qədər rüykularınız, bilirəm ki, aşırı bir duyğularınız var, aşırı bir uyqularınız vardı. Onlar güclü olmasaydı yaradıcı ola bilməzdiniz. Bunun üzərində nə qədər araşdırıb, nə qədər oxuyursunuz, nə qədər yan sonra elə bir tablo da bu gün qoydunuz, 2 gündən sonra onu çıxardırsınız. Am bunu qa qaralamırsınız ki, onun içərisindən bir Əsər bunun özün içərisindən bir yaradıcılıq çıxardırsınız ortaya. Bunu nə türlü yapa bilirsiniz? Bilirsiniz bu sənətdir də. Doğru. Bir tablo yaradarkən insanın başına başına fikirlər gəlir. O tabloyu işləyir, nəisi gəlir fikri və ki bu tabloda onu artıq biləsən yox. Bunu o birsində eləyərəm. Mən əvvəl kiçik ölçüdə 15-20-yə belə kiçik tablolar eləyirəm. Bir görürsən, bir 20 dənə tablo eləyirəm. Onun 10-unu 10 cırıb tolduyuram kağızda, işləyirəm. Günlərən işləyirəm amma bir ay bir görürsən, elədiyim cırdını toldadım. Hoşuma gəlmədi. Sonra eləyirəm bir 10 dənə eləyirəm. Onun 10, 10 dənədən beşi xoşuma gəlirsə, onları üzə çatana köçürdürəm. Onları çatana köçürdürəndə o elədiyim ilk e, tablo ilə də heç. Yəni o keçənlərdə də sayın ıı, Arif ıı, Sən ifadə onu anlattınız. Dediniz ki, bəzən bir şeylər vardı, xoşuma gəlmir, onu yırtıb atıram. Bəlkə siz onu yırtıb atdığınızda bəlkə insanların xoşuna gələ bilər. Bəlkə onlar ən gözəl sizin əsərlərinizdən. On nəyə, nədən yırtıb atırsınız? Ola bilsin ki, məndə sizin çəkdiyiniz, sizin çizdiyiniz bir yapıt, bir əsər mənca zibil atılmır. Amma bunu deyirsiz ki, onu məncə yırtıb atıram, yedir, birinə saxlayıram. Niyə bu iş görürsünüz? Çün onlar mənə lazım deyillər. Mən istəmirəm onları başqaları da görsün. Birincisi necədir? Pikasso. Yəni elə düşünürsüz ki, o çəkdiyinizdə bir boşluq var, ağsaqlıq var Picasso, ondan da ola. Doğru. O boyda dahi bir rəssam bir görsən bir 20 bir tavlodan 20 dənə eliyirdi, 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 axırınısında dayanırdı, o birsəcə yıb atırdı. Ona lazım deyirdi onlar. Bir də nə Ona görə, eee, rəssam da eləyəndə eskizlər eləyir, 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 axırda gəlir, tapır. O bişlər ya yığır, ya yığır, qoyur. İndi kim necədir də? İnsan var ki, yığır olar, bir bir-birinin üstünə qalır. Bəlkə ondan sonra onların qiyməti bu bişli tablo olanından da artıq oldu. Amma mən nisə onları tollayıram da. Doğrudur. O teziniz, teziniz o resimnərçi vardır, onlardakı çoxlarınki görüntüləmisiniz. Başqa türləriniz də vardır, başqa bir çeşidləriniz də var, başqa bir üsullarınız da vardır. Ə, onlardan da baxdığımda məsəl çiçəklər də var, doğa da var, ondan sonra başqa şeylər də vardı. Onların da üzərində bir danışar mısınız? Çiçəklər Həyatda gördüyüm güllərdi. Doğru. Onları dərib, məsələn, bir güldanaq qoyub mən naturadan istəmişəm çəkim. Və onları amma mən onun naturada olduğu kimi çəkməmişəm. Onları mənimsiyərək, mənim gülüm üslubuna gətirərək, tablonun üstünə gətirmişəm. E, yəni bir bu, <laughs> Doğrudur. Biraz bundan öncə anlattınız, dediniz ki bir Doğanın bir yaşılığı var, bir də Siriusun bir yaşılığı var. Bir də doğanın bir çiçəkləri var, bir də ki nə idi? Siriusun çiçəkləri vardı. Onları çəkirsiniz, doğru mu? Bu məsələn alma. Alma. Alma həm alma görür, həm bilir. Alma əgə məsanın üzərindədirsə, o hamının almasıdır. Əgə mən onu öz təbəlomda çəkirəmsə, o mənim almam olur o almaya masanın üzerindəki almaya da oxşamır. Bu mənim şəxsi almam olur. Doğrudur. Və xüsusilə də e, bir ilginci bir e, bir rəsim vardır. O da rəsim biraz bundan öncə də görüntülədi. E, tarix əsərləri də vardır. Onları da gözəl belə dəyərləndirməsiniz, onları da gözəl belə neyidir işıqlandırılmışsınız. Mənim də çox ilgimi qazandı. Orda da belə atlar, o Gəncənin o savunma e, bir görüntüsü vardır. Bu, Buna bunlara da bunanın da üzərində bir e, yorumumuz olacaq. Bu tablonu yazarkən mən çox internetdə e, araşdırdım, araşdırdım. araşdırdım Gəncənin tarixini, o qalanın e, əkslərini Doğru. tapdım. Gəncə e, meçdini tapdım. Gəncə şəhərindən bir nisə fragmentdir. Amma arxada e, o bayrağın arxasında Gəncə məscididir. Və qabaqda isə Gəncə qalasıdır. Bilirik ki, o müdafiəçilər Gəncə qalasını müdafiə edirlər. Başda Gəncəxanı olmaqla Cavadxan da. Cavadxan ağ at üstündə. Doğru. Yaşıl geyimdə qırmızı e, am məddət nədir bu bir zada kənkasa vardır yəqin bir nə idi bir ə, çuxası çuxası vardır ha, doğru doğru belə dağ. İtərəsində də ki onun Savaşçıları, savaşçılarıdır, döyüşçüləridir. Onda bir görüntüyə bilərsiniz. E, Və o Gəncənin üzərində o vaxtki Gəncə bayrağıdır, qabaqda Gəncənin bayrağıdır. O tarixi bir görüntüsüdür e, bu Gəncə Gəncənin alınmasıdır. Bilirsiniz ki, dəyərli soydaşlarımız Azərbaycan bölünməsin deyə varcücü ilə son qan damla qanı ilə Gəncənin üzərində ruslarla vuruşan Cavadxan Gəncəlidir. Cavadxan Gəncəlinin üzərində ə, filmlər də vardır və xüsusilə də ki, Sirüs bəyin və dəyərli rəssamlarımızın da ə, əsərləri və yapıntıları vardır. Onu da görüntüledi. Sirüs Bey, eee, bən bunu da, yəni bu verilişimizin sonuna gəlirik. Ə, mən sizdən də bunu sormaq istərəm. Ə, bizim bilmədiyimiz, ə, yəni çoxdur, yəni sizin üzərinizdə. Yəni biraz bundan öncə də vurğuladım. Yəni də siz öz əsərlərinizin yaradıcılığının üzərində nələri bizə onların hər hansı bir ə, bizim bilmədiyimiz o gönülləri də biraz gücləndirəsiniz, onları da bir açıqlayasınız, deyəsiniz ki, belə bir ə, öncədən rəsmlər çizdim. Bunlar yurt dışında da bilirik ki, dünyanın 4 bir bucağında Nələr çəkdiniz, nələr etdiniz? Bilirəm mən nə qədər də desəm, araşdırsam da, oxusam da mənim bilmədiyim çox şeylər vardır. Siz biraz bu konuda biraz bizi açıqlama bilərsiniz. Bildiyiniz kimi Sovetlər vaxtında mən institut qutaranda mən monumental rəngkarlıq fakültəsini qurtarmışam. O vaxtlar bu ən belə qiymətli bir fakültə idi. Oranı oxumaq üçün həsrət aparanlar çox idi məndən biri düşürdü o fakültələrə. Xoşbəxtlikdən mən oranı qutarmışam. Mən qutarıb gələndən sonra Bakıda ilk dəfə Sumqayıt şəhərində modalar evində rospis eləmişəm, divar rəsmi çəkmişəm. Hardasa bir 30 kvadrat 5 metr hündürlüyü idi, bir 5-6 metr də eni idi. O mənim birinci işim olub. Sonra Bakıda Dillər Universitetində rospis eləmişəm divar rəsmini, sonra e, şəhərdə fontanlar meydanında foto studiya vardı. Retro oranın bütün rəsmini eləmişəm. Rəhmətlik e, İsmail Məmmədov vardı. Rəhmətə gedib də Allah rəhmətə olsa onunla bir yerdə. Sonra Əfsanə kafesi miniatür üslubunda biz işləmişdik. 500 kvadrat idi binanın içini hamısını divar rəssimləri ilə bəzəmişdik. Sonra çox mozaikalar eləmişəm Bakıda. Sovetlər dağılmasından sonra mozaikaların, rospislərin əksəriyyəti məhv oldu, getdi, dağıtdılar. Gənc tamaşaçılar teatrının divarlarında, keramik plitələrdə rospislər eləmişdim. Neçə illərdir. Sonra təmir eləyəndə olardı, mərhələdirlər. Belə bu mənim monumental bu kitabda bunlar var hamısı. Nə olar? Monumental əsərlərimdir. Ondan sonra ki keçdim çatan üzündə üzərində işləməyə. İşləyirəm. E, i̇şlərim dünyanın bir çox ölkələrində var. İran'dan tutmuş Zənganda da var. Ana vətəndə. Hər yerdə var. Və xüsusilə də ki, dünya Amerika qitəsində, Avropa qitəsində, hər yerdə, bütün dünyanın hər bir, bir qitəsində mənim əsərlərim var. Ən çoxu Türkiyədədir. Bir hardasa Türkiyə bir də Moskvada. Bir çox Türkiyədə bir 200, 200 300 tablon var. Doğru. Türklər çox sevirlər sənətin. Belə. Çox sağ olun, var olun. Dəyərlı soydaşlarımız Bugünkü ressamımız eee profesör eee Sirius Yadollu oğlu Zəncan doğumlu, Cənub Azərbaycanın və Bakıda yaşamaqdadır. Ə, və özəlliklə Azərbaycanın xalq rəssamıdır. Bu gün çox sağ olsun, var olsun. Onun görüşünə gəldi. Keçən ilərdə eee Arif Bey çox sağ olsun, var olsun, məni buraya gətirmişdi. Tanışdıq. Dəyərlı bir Soydaşımız, dəyərlı bir yurttaşımız, çox gözəl bir ürəyi vardır. Saygı dolusuyla, sevgi dolusuyla və özəlliklə yaradıcılığı, özəlliyi var, gözəlliyi vardır, çizimi vardır, rəsəmləri vardı, əsərləri var, yapıtları vardır. Ee, burada gəldiyimizdən bəri çalışdım, hər nə qədər e, Sirus bəy ilə dolğuncasına anlatım, yenə də mən anlata bilmədim. Buna görə ki O qədər gözəlliklər vardı, o qədər özəlliklər vardı ki, dedim də programın başında dedim, əg istəsəm bəlkə ə, bir sənədli film yapım, bəlkə bir 50 saatlıq yenə də boşluqlar olaca idi. Ona görə ki, o qədər əsərləri vardı. 50 illik bunun çalışmaları vardır. Değerli soydaşlarımız, bugünkü verilişimizin sonuna çatdıq. Yalnız gerçəkdən bugünkü verilişdir. Yenə də verilişlərimiz olacaq, çəkilişlərimiz olacaq. Yenə də bizləri davam edin, bizləri follow edin, bizləri izləyin. Eee buna görə ki, yenə də Sirius Beyin üzərində çəkilişlərimiz, verilişlərimiz olacaq. Ancaq gələn dönə o Sirius Beyin bilinməyən yönlarını çalışacağam, oxuyum. Biraz çox tanıyım. Gedim onun rəsimlərinin üzərində oturum. İnternet üzərində sonra da sualları verim. Əgözəl bir proqram yenə də hazırlayacağam. Sayğılarımı, sevgilərimi sunarım. AN TV aparıcısı Elyaz Yekənli. Əsen qalın. Dəyərli izləyicilərimiz, yanada də sayın Sirius bəyin iş yerisindəyik. Burası ə, sayın Sirius bəyin illar boyu çalışma odasıdır. Burdan bəlkə olağanüstü ilginç əsərləri, yapıtları bu odata çəkilmiş və Azərbaycan çapında hər yerdə vardır. Sayın Sirius bəy və özərlikdəki universitetə professor və övretmandır. Burada dəyərlə soydaşlarımızı və öyrəncilərimizi yetişdirən bir dəyərimizdir. Böyük bir əsərləri ilə, böyük bir yapıtları ilə gerçəkdən yanı şaşkınlıq içərisindeyim. Yanı dilim dolaşır. Ancaq mən yorımlaya bilərəm. Ancaq sayın Sirius bəy öz əsərlərini yorımlaya bilər. Sirius bəy biraz bundan öncə də biz buraya vardığımızda O giriş kapıda da hər yerə baxdığımızda böyük bir iş yeriniz var, bir çalışma odanız var və xüsusilə də ki, burası özəl bir çalışma odanız vardı. Boyalarınız da oradandı. Biz buradan başlayacağıq. Bu rəsm nəyi anlatır? Baxa bilərsiniz. Yəni bunu bir açıqlarmısınız? Bu bir ə, qadın simvoludur. Yəni hər hansında qadın var da, amma bu qadının bax saçaqlı tellər var, saçlar var. Nədir günəşə bənzətdimsən, nəyə bənzətdimsən? Bilmirsiniz, yana hər bir çizimizdə, hər bir çəkiminizdə, hər bir ə, çəkilişinizdə, diyə bilərəm, hər bir rəssaminizdə bir bilge var, bir fəlsəfə var, bir yorum var, bir öykü var, bir dəstan var, bir dastan vardı. Nə demək istərsiniz? Buyurunuz. Bu qadın əllərini bir-birinin üstünə qoyaraq xəyala qərq olmuşdur. Doğru. Və hərəsə uzaqlara baxır. Və bunun döyrəsini əhatə edən o fəlsəfi fırlanmalardır. Qırmızı xətlər onun döyrəsində fırlanır, ayağının üstündə fırlanır və əgəm fikir versəz, rəmzi mənada olaraq ə tablonun hər 4-cüündə kişi simaları var. Və özəlliklə qadın aşağıdan da, yuxarıdan da bir yuvarlaq içərisində. Hə. Nə deməkdir ya bu yuvarlaq? O yuvarlaqlar o qadını harasa belə səmalara qaldırmaq istəyirlər. Amma o aşağıda və yuxarıda ona baxan kişilər qoymurlar. O səmalara uçsun. Onlar onu öz yanlarında saxlamaq istəyirlər. Əgər yani fikir versənsə, onun paltarındakı güllər bir növ yağış damçısına ya da ki, o göydən e, düşən bir çətirə oxşuyurlar. Elə bil sanki göydən düşüb yerə gəlirlər. Yəni yağmürün o ilqıtlarına, ilqıtlarına ilgıt, ilgıt. oxşuyur. Doğrudur. Doğru. Və e, ondan başqa tabloda qoramalar da var. O qoramalar da bizim tarixi qoromalardır dedeler, nenelerimizin eee həmişə o parçalardan tikdiyi qoromalardılar. Belə doğrudur. Doğru. Yenə də burada bir yenə də baxdığımızda orada bir nərdivan vardı. Bir ay parası var. Orada bu, bir qat oradan da, Bu tablo bu silsilədəndir. Nədən? eee rəssam və model silsiləsindəndir. Bu rəssam o qadın ay üzərində oturan, nərdivanla çıxıb oturub ayın üzərində. Bu aşağıdan yalvarır ki, düş. Doğru. O onun ə, modelidir. Həmişə onun ə, rəsmini öz tablolarında əks etdirir. Və indi o çıxıb açıq edib çıxıb oturub göydə. Doğru, doğru. Burada bir rəsm, yəni bu Bu rəsm nə demək? ə e, keçmiş əsirdən qalma rəsmdir. Bu, keçmiş əsrin 90-cı ilində dağrı, yaratdığım dağrı. bir əsərdir. Bu e, əsər e, rəsm görüşü bu rəsimlərə oxşamır. Doğru. Bu mənim keçmiş keçən əsirdə yaratdığım tablolardandır. Bu isə bu əsrin 15-ci ilidir. Doğru da. 6-7 il bundan qabağın tablosudur. Bu da gördüyünüz kimi yenə bir qadındır. Əllərini əli üstə qoyaraq yenə də fikrə dalmışdır. Dalmış, hə. Dalmış və onun o qara pərişan olmuş saçıdır, ya yəni, nədirsə lentlərlə bağlayıbdı. Qırmızı, sarı lentlə. Və onun arxasında da görürsüzə rəngbərən qoramalardı. Mən e, təbllolarımda çox qorolmalardan istifadə edirəm. Nədən? Qorama sizin üçün nə anlama daşıyır? Bilirəm anlamı, amma sizin yorumunuzu almaq hə. istərim. Çünki mənim anam vaxtilə bir neçə dənə qorama, e, böyük qoramalar parçalardan tükümüşdü və onları və mənə bə toxumuşdu, yəni hə hədiyyə etmişdi. Hə. Onlar mənim Əmlad xanımda həmişə asılırdılar. İndi də mən onları saxlayıram bəhbəylə. Hərdən yana. baxıram onlara. Onlar yəni ananın əl əməyi, yəni hə. çox mən də gerçəkdən mən onları indi öz... nə qədər qudsallığı vardı, nə qədər bir gözəl bir ə, bir anaya etsən bir sayğıdır, bir sevgidir ki. Siz o dövrdə o yaradıcılığı bəlkə O anazdan öyrənirsiniz ki, o nəcür tikir. Onu yani. da tikirməmisiniz, doğrudur. Yox, onlardan indiyə kimi istifadə edirəm. Doğru. Onlar mənim tablolarıma gözəllik verirlər. Və ve öz안lıqla burada bir rəssam var. Aha, bu da gənədə mən tablolarda kişi yerinə özümü e, çəkirəm. Aha. Hə, burada da iki qadın e, və bir gördüyünüz bu da rəssam və model sil siləsindəndir. E, deməli modellərin rəssamı olan istə münasibətidir. Doğrudur. Onu əhatə edib qucaqlayıblar. Doğrudur. E. Sirius Bey. Və hə? xüsusilə burda sizin boyalar. Doğrudur. Bu işin uzmanı deyil, ammacaq bir ilginç sizin ə, boyalar var da. O yağlı boyaların dışında da başqa törlü Boyalarınız ha, da vardı yanında. Doğrudur. Doğru. İndi akrildən yağlı boya biraz gec quruduğuna görə. Doğrudur. Yəni mən onu soracaydım ha, ki, yəni mən burada yağlı boya görə bilmədim deyə ondan sonra. Mən akrilə, akril tez quruyur. Aha. Bunu yer vaxt aparmır. Doğru, bir də akrildə e, təmizlik daha da çoxdur boyalarda. Mən akrildən istifadə edirəm. Axır yazdıqlarım hamısı akrildilər. Bu resimizdə nə demək istersiniz? Bunu bir yorumunu bu, da, bu da yani indi. o kadar yani değerli izleyicilerimiz Sayın Sirus Bey'in o kadar eserleri vardır ki her bir eserinin üzerine belki ben çalışırım ki bir tek gəli, iki tek onun yorumlarını alım. Çünkü bu işlerin yaradıcısı Science Cyrus bəydir. Yəni bizim böyük bir dəyərimiz. Onun anlatacaqları var deyəcək. Hər nə qədər də mən konuşsam, mən anlasam, mən bunun doğrusunu anlata bilmərəm, amma siz bunun doğrusunu anlata bilirsiniz. Bu Nədir? da e, gördüyünüz qadın Hı -hı. intizardadır. Kimisə gözləyir, qapıda dayanıb, kimisə sevgilisini, oğlunu, qızını, anasını bilmirəm, amma kimisə gözləyir və e, ki, gələcəyini gözləyir. Gəlin yəni də burada da Onu koruyan o 3-4 kişidir siması. O kadını koruyor ve yine de burada o koramalar bu tabloha gözellik verir. Doğrudur. Burada bir e, belki bu kadar e, resimlerinizin, çizimlerinizin içerisinde ben burada bir kızıl gül gördüm, kırmızı gül gördüm. Bu nedir? Yani o Bunu her ne, arada e, sırada gül de vardır. He, Bunu mən e, yayda bağda görmüşdüm bələ çiçəyi. xoşuma gəldi. Ona görə də mən e, təblovuma köçürtdüm. Doğru. Bu bir e, həyatın bir divar parçasıdır. Doğru, doğru. Da. Orda qızıl gülləridir və mən çalışdım ki, bu gülləri e, öz təblomda vəsf edim. İndi nə qədər alınıb bilmirəm. Yenə də çox gözəl olmuş, Hı. çox gözəl olmuş və özəlliklədəki burda saxsının içərisində rəsmləriniz vardır. Hə. Onu, onu nə demək istərsiniz? Bu da e, güldanda bir dəstə güldür. Doğrudur. E, sarı fonda. Aha. Bu güllər mənim güllərimdir. Aha. Mən tabloya gətirmişəm. Doğrudur ki tamaşaçılar. Və xüsusilə burada da yan-yana yəni, yəni da qadınlar vardı. Bəlkə insanlar bu, bu qadınlar məndə Hı -hı, ə, ə -hı. bir növ Adam və Həvval silsiləsindəndir. Doğrudur. Doğru. Çünki Çün o dövrdə hə, hə, hə. yaradılışında belə bir düzən yox idi ki, belə bir ceym olmasın. Çünki insan ə, nə türlü anadan olanda çırım çıplaqdı. O yaradılış da beylə idi. Evet. Tamam, sonra da insan siz onları anlatmaq istəyirsiniz. Buna görə ki, o dəyərli izləyicilərimiz bundan baxdığında, yəni o dərin bilgiləri axtarsınlar, yəni bulsunlar ki deyə, yəni bu hər bir əsərin, yəni Sayın Sirüs bəyin əsərləri bəlkə dünya çapında olan əsərlərdir. Bəlkə dünyanın dörd bir yanında olan bunun tabloları 70. Buna görə ki dünyanın ən ünlü insanları bu əsərlərə dəyər verirlər. Onu da artırmağımda bir yarar vardı. Sayın Sirüs bəy, burada yəni bir <coughs> qadınla bir erkək vardır. Bu, tamam bu. Bu sens və modeldir bu. Aha. Kadın tablo üzerinde. Çekilmiş yeah. bir kadındı. Ee, Ressam öz çektiğine, vurulduğuna göre uh -huh. o da canlanıp orada e, öpüşür. Doğrudur. Burada da bir e, kadın vardır. O bu kadın neye simgeleyor, neye? Bu kadın e, dünyadan e, acı geldiğine göre bu da Adam Heva ilçesindendi. Görsün aşağıda bir kırmızı bir sarı almadı. Aha. Bu kadın çıkıp oturup lab yukarıda özü Aha. için şarap içir. Doğrudu. Ve... Bu alma Hı. tamam. Bu alma ne içindi? Ne anlama ta... ne anlama gelir? Yani bir Adem Heva alması diye. Ya e, bu. Acık acıgeliyip çıkıp oturup yukarıda. Tamam. Saçlarda perişan olup. Doğru doğru. E, Rumkası da yan, yanında Bu ne bu ne anlama gelir? Bu da bir sevgi e, felsefesi değil. Doğru. Ressam ve model serisinden Burada kadın ve kişi. Görürsünüz, mavi, qara fonda həkk olunublar. Onların gözelliği, onların renklerindedir. Doğrudur. Ee, değerli soydaşlarımız, bugün Sayın Sirius Bey'in çalışma yerine geldi. Burası ilginci bir alan. Burada yetişen minlerce bizim öğrencilerimiz olsun. Her, her, ə anında bunu mən söyləyəcəyim buna görə ki universitetdə, kolleclərdə, hər yerdə, özəl yerlərdə və iş yerisində minlərcə öyrəncini yetişdirən və bu ölkəyə ilim və bilim və sənəti sunan sayın Sirus bəy. Çox sağ olsun, var olsun. Bu gün bunun iş yerinə gəldi, bunları görüntülədi. Gerçəkdən bunu deyə bilərəm ki, bəlkə minlərcə əsər vardır. Mən bunun bəlkə barmaq sayınca əsərləri görüntüləyə bildi. Yəni çünki ona zamanımız yetmir. Buna görə ki, Sayin Sirius bəyin üzərində də yaptığı əsərləri kitablar vardı və albomları vardır. Bunu da gələcəkdə biz görüntüləyəcəyi, əylə bir ilginç yapıtları var. Öylə bir beynində olan, qadın gözəlliyi olan bir biləyə ilə yola çıxdı, o fəlsəfə ilə yola çıxdı. Çox sağ olsun, var olsun dəyarlı soydaşlarımız bu günkü çəkilişimiz Sirius Beyin iş yerisində gerçəkləşdi. Sayğılarımı, sevgililərimi sunarım. Həsən Qalın, Elyaz Yekənə. Sayğılarımı sunarım.